Qar su ehtiyatlarının müəyyənləşdirilməsi və aprel-may-iyun aylarında çaylarda gözlənilən sululuğun proqnozlaşdırılması məqsədilə yüksək dağlıq ərazilərdə aparılan qar ölçmə işləri başa çatıb. Müəyyən olunub ki, bu il qar ehtiyatı azalıb, çaylarda sululuğun normadan aşağı olacağı gözlənilir. Bu barədə Hidrologiya Mərkəzinin direktoru Asif Verdiyev danışıb. Böyük və kiçik Qafqazın dağlıq ərazilərində 36 marşrut üzrə aparılan qar ölçmələr zamanı hər bir marşrut üzrə qar örtüyünün hündürlüyü, çəkisi təyin edildikdən sonra qarın sıxlığı və sululuğu müəyyən olunub. Qar ölçmə işlərinin nəticələrinə əsasən bu il qar ehtiyatları normadan və ötən il ilə müqayisədə az olub. Aparılan kompleks təhlillərə, o cümlədən qarda olan sululuğa və yaz dövründə gözlənilən hidrometeoroloji şəraitə əsasən bu ilin yaz-yay gürsüllük dövründə çaylarda sululuğun normadan aşağı olacağı gözlənilir. Görünən odur ki, nəticə pessimistdir. Yəni, yaz-yay aylarında qar ehtiyatlarının əriməsinə arxayın olmaq olmaz. Bu il çaylarda sululuğun normadan az olması, sudan qənaətlə və səmərəli istifadə olunması üçün bir siqnal olmalıdır. Yenə də suya qənaəti davam etdirməliyik. Əks halda kəskin quraqlıqla və onun gətirdiyi problemlərlə qarşı-qarşıya qala bilərik.